Burada çox və az sözlərinin altından xətt çəkər. Deyər ki, hansı cümlələrdə antonim sözlərdən istifadə olunmuşdur. Bunu da bir cümlənin içərisindən vermir ki, rahat tapasan, 5 dənə cümlənin içində verir. Ona görə hər birinə diqqətlə baxmaq lazım. Çox gəzəni, feilin qarşısında olan çox sözünü, fərqi yoxdur, feili sifətdir və ya təsriflənən feildir. Çox gəzdi dedisə, çox gəzən dedisə, eyni şeydir. Çox sözü hansı nöqsəsidir? Zərf. Az biliyi olar. Az sözü nəyin qarşısındadır? Biliyi sözünün qarşısındadır. Az sözü hansı nöqsəsidir? Saydır. Və sayla zərfi heç bir halda mən sinonim götürə bilmərəm, antonim götürə bilmərəm. Yəni, burada da çoxla az sözləri bir-birinə antonim kimi görünə bilər, amma bunları antonim hesab edə bilməli. Biri feilin, digəri sifətin qarşısındadır. Ona görə bu sözlər antonim deyil. Yəni, biri zərfdir, biri sayıdır. Bu sözlərdə nə olur? Həmişə intiksəsi olur.